da zaman zərfi kimi işlənir. İşarəvəzli <coughs> hansı cümlədə isməvəzidir? İşarəvəzli. Ada şəxsəvəzliyi var. Ona şəxsəvəzliyi, işarəvəzli deyil. Bəzi demək qeymə yəni əvəzlikdir. Elə insanlar, necə insanlar? Burda işarəvəzli <coughs> sifətəvəz edib cavab qaldı e. Apararsa nəyi? Bunları. Bu işarəvəzli ismail onun şəxsə qabiliyyəti və isməvəzələmiş oldu. Hansı bağlayıcı cümlə üzvlərini bağlaya bilməz? Bu kimi nümunələrdə baxırıq nəyə? Tabelik bağlayıcısı varsa variantda tabelini götürürsüz. Çünki tabelik bağlayıcıları cümlə üzvləri əlaqəsində əlaqə yaradanda, nəyinəmir? Həmcür üzvləri bir-birinə bağlamır. Aha. Halbuki bağlaya bilər. Yaxşı ki modal sözdür. Yəni, yəni də həmcür üzvləri cümlənin Demək, hansı bağlayıcı cümlə üzlərini əlaqəndirə bilmir. Yəni həm cüz üzlər arasında əlaqələndirmə yaratmır, yəni işlənər əlavədə və ya həqiqətəki aydınlaşdırma təbessiz mürəkkəb cümlənin tərkibində. Burda D-ni də götürə bilərik. Demək, həm A var, həm də D variantı var. Cox da bu bağlama vasitəsinin yerinə yetirə bilər. Növbəti sualına davam edək. Hansı cümlələrdə ki bağlayıcı kimi işlənib? Mən bunları nə bilirəm ki ki cümlənin sonunda işlənirsə, ədət rolunda işləmiş olacaq. Ki cümlənin ortasında işlənir və əvvəlində xəbər gəlirsə, demək bağlayıcı rolundadır. Arzum budur ki, nədir? Özündən sonra davam istəyir. Daha sonra fikir ver, elə bilirdim ki, anladım ki, bu kimi nümunələrin hər birində artıq bağlayıcı rolundadır. Üçdə vergül aldatmasın. Burda vergül ona görə qoyub ki, modal söz gəlib. Modal sözü silirsən burdan, vergül avtomatik yoxa çıxır. Demək bu ədət rolundadır. Hansı cümlədə bağlayıcı ilə homonim olan qoşma işlənmişdir? Aha. Çağırdım, ancaq burada ümumiyyətlə qoşma yoxdur. Burada qoşma yoxdur. Aynur və Cəmilə deməkdir. Burada qoşma yoxdur. Burada da qoşma yoxdur. Qoşma işlənmə bir cənə də variant var. La konkret isimlərə qoşulanda qoşma roluna çıxış eləmiş olur. Ağac ilə yer idi mənasındadır və ilə qoşması ilə bağlayıcısı ilə də homonimidir. <coughs> Cədvələ uyğunlu seçməli lazımdır. Gəl, gələ simiz. Bu feilin arzu şəklindədir. Burdakı əsə ardıcılıq səni çaşdırmasın. Sinizi sil, gör yerdə nə qalır? Demək bu arzu şəklindədir. Gedərsə, ar-ər var burada. Sə səndən əvvəlinə bir maq məq qoyursan, gedərmək olmur. Demək burada artıq bu hissəciktir. Ar xəbər şəklindədir. Yazdırsa, səndən əvvəlinə maq qoy, yazdırmaq tutur. Demək ki burdakı sa feilin şərt şəklindədir. Yazılsaydı. Burada dın əvvəldə maqoy, yazıl saymaq olmur. San əvvəldə maqoy, yazılmaq. Demək burada saat tuturdu ya, artıq şart şəklində olmuş oldu. Cavab olacaq 2-nə 3.15-də.